Bu gün Azərbaycan millisi FIFA Series 2026 turniri çərçivəsində növbəti sınağına çıxır. Rəqib isə Afrika təmsilçisi Sierra Leone yığmasıdır. Bu oyun həm də tarixidir, çünki millimiz ilk dəfə Afrika komandası ilə qarşılaşacaq. Görüş Sumqayıtda Mehdi Hüseynzadə adına şəhər stadionunda saat 19:00-da start götürəcək. Ayxan Abbasovun rəhbərlik etdiyi komanda son oyunda Sent Lusiya üzərində 6-1 hesablı inamlı qələbə qazanaraq yaxşı formadadır. FIFA reytinqinə baxsaq, Azərbaycan 125-ci, Sierra Leone isə 119-cu pillədə qərarlaşıb. Bu da oyunun kifayət qədər maraqlı və gərgin keçəcəyini göstərir. Millimizin hücum xətti son oyunda çox məhsuldar idi və azarkeşlər bu gün də qollar gözləyir. Mənim proqnozum: Azərbaycan 2-1 qalib gələcək. Sizin proqnozlarınız necədir? Abunə olun və şərhlərdə gözləyirəm.